Real TV-də intervyu vaxtıdır. Sizinlə mənəm İsmail Yaşaroğlu. Çəkiliş qrupumuz Moldovanın paytaxtı Kişinyov şəhərindən xəbər verir. Müsahibimiz Azərbaycan Respublikasının Moldova Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Qüdsə Osmanovdur. Cənab səfir, xoş gördük sizi. Xoş gördük. Cənab səfir, müharibə dövründə Moldova yeganə ölkələrdən olub ki, hər gün demək olar ki, Azərbaycanın haqq savaşı ilə bağlı müxtəlif media orqanlarında, kütləvi informasiya vasitələrində məlumatlar yayılırdı və istər televiziya, istər saytlar bununla bağlı ictimaiyyəti məlumatlandırıb Azərbaycanın haqq savaşına, haqq davasına öz dəstəyini nümayiş etdirirdilər. Təsadüfi deyil ki, Azərbaycan səfirliyinin burada müstəsna rolu var. Bunu necə nail ola bildiniz və bu istiqamətdə hansı işlər görülüb? Aktiv səfirliklər sırasında olaraq, bizim qarşımıza qoyulan tapşırılar nəticəsi olaraq biz də o işləri apardıq. Biz ona borçlu idik. Və Moldovada 44 günlük vətən müharibəsi zamanı saat ba saat, gün bə gün orada olan prosesləri biz Moldova ictimaiyyətinə çatdırmaq üçün əlimizdən gələn əsirgəmədik. Biz təbliğat maşını, yəni burada telekanallarla, saytların rəhbərləri ilə münasibət qurduq. Lazım olan yerlərdə onlardan tələb etdi ki, yalnız doğrusunu göstərsinlər, doğrusunu yazsınlar. Çünki haqq və doğru bizim tərəfdə olandır. Biz işğalda olan torpaqlarımızı azad etmək prosesi ilə məşğuluq. 44 gün ərzində Moldovada 900-ə yaxın məqalə yazıldı. Telekanallarda reportajlar göstərildi. Bərdəyə, Gəncəyə atılan dinc əhaliyə qarşı törədilən cinayətlərdən, raketlərdən, o ermənilərin törətdiyi terror aktlarından danışıldı, yazıldı. Ölkə rəhbəri cənab prezidentin çıxışlarından, haqq sözünü dünya çatdıra biləcək çıxışlarından yazıldı və o işlər bu gün də aparılır. Güclü fəaliyyət göstərən dünya erməni diasporu bizim Azərbaycana qarşı həmin dövrdə qara yaxma kampaniyası aparırdılar, şər böhtan atırdılar. Bizim ölkəmizi çirkləndirmək üçün əlindən gələni edirdilər və bunun qarşısını almaq üçün burada yaşayan azərbaycanlılar da bizə lazımı dəstəyə göstərirdilər. Siz bilin, müharibə başlayan günündən 27 sentyabrdan təqribən 10 gün gündəli Moldova mediasında Azərbaycan əleyhinə çap olunan məqalələr 15-20-yə qədər idi. 10 gün ərzində biz elə çevriliş yaratdıq ki, artıq 10 gündən sonra bir dənə də olsun, siz onu yoxlaya bilərsiniz saytlarda, bir dənə də olsun ermənilər bizim əleyhimizə məqalə çap etdirə bilmədilər. Bizə böhtan, şər böhtan ata bilmədilər. Biz zəfəri qazandıq. Müharibə bitdi. Amma bugün bərpa işlər aparılır. Və ermənilərin bugünə kimi mina xəritələrinin verilməməsini biz mediada, geniş ictimaiyyətə çatdırırıq. Səfirlərimiz və diaspor təşkilatlarımız güclənməlidir. Azərbaycanlılar güclənməlidir ki, şər, böhtan, təbliğat aparan erməni diasporunun qarşısında biz dayana bilək. Bütün dünyada olduğu kimi Moldovada da pandemiya və koronavirus müxtəlif fəsadlar törətdi və insanların normal yaşayışına mani oldu. Bu dövrdə Azərbaycan səfirliyi burada yaşayan azərbaycanlılara hansı dəstəyi göstərdi? Ümumiyyətlə, bu istiqamətdə hansı işləri gördünüz? Pandemiya dövründə biz səfirli olaraq bütün azərbaycanlıları öz ətrafımızda birləşdirərək Azərbaycan diaspor təşkilatı ilə birlikdə öz canımızdan belə qorxmadıq. Moldovanın bütün bölgələrinə bizim əməkdaşlar, aktiv Azərbaycan diasporunun aktiv nümayəndələri ilə birlikdə ərzaq payları apardılar. Lazım olan ailələrə dərman verdilər. Lazım olan xəstə insanları xəstəxanalarda yerləşdirdik. Biz bununla daim məşğul olduq. Gecə gündüz mən səfir olaraq mobil cib nömrəmi belə hamıya paylamışdım ki, bu işlərlə biz məşğul olaq. Təbii ki, bu ölkə zəngin ölkə deyil. Bu ölkədə bəlli problemlər var. Amma ona baxmayaraq azərbaycanlılar burada çox əziyyət çəkmədi. Azərbaycan dövləti, cənab prezidentimiz tapşırıq verdi və humanitar yük göndərildi 35 tondan ibarət bu ölkəyə. Bu ölkəyə göndərildi ki, bu ölkə rəhbərliyi azərbaycanlılara xüsusi diqqət etsinlər.
Yani ağır gününde Moldova devletinin, Moldova halkının çetin gününde Azerbaycanlıların yanında kardeşlik nümayişi ettirdi. Onlara destek nümayişi ettirdi. Tabii ki biz Azerbaycan'da pandemiye karşı aparılan mübarizeni Moldova'da aparılan pandemiye karşı aparılan mübarizə ile müqayisə edə bilmərik. Azerbaycan'da tez bir zamanda lazımı tədbirlər görüldü. Operativ qərargah yaradıldı. Lazımı avadanlıqlar xaricdən gətirildi. Modul tipli xəstəxanalar tikildi. Stasyonlar xəstəxanalar tikildi. Azerbaycanlılar bu pandemiya dövründə çox əziyyət çəkmədilər. Çünki lazımı tədbirlər lazımı vaxtında həyata keçirildi. Amma bu Moldova'da belə deyildi. Bildiyiniz kimi Azərbaycanda müxtəlif istiqamətlərdə islahatlar gedir və dövlət başçısının tapşırığına əsasən istər sosial, istər iqtisadi, məhkəmə, hüquq və siyasi sahədə islahatlar günü-gündən yenilənir və irəliləyir, inkişaf elətdirilir. Diplomatiya sahəsində bu günləri islahatların gedişatı hansı səviyyədədir, hansı yerdədir və bu istiqamətdə Azərbaycanın Moldovadakı səfirliyi hansı işləri görür? İslahatların nəticəsi olaraq biz aktivliyimizi daha gücləndirmişik. Daim görüşlər aparılır Moldova rəhbərliyi ilə, bütün orqanlarla. Mediada işlərimizi gücləndirmişik ki, Azərbaycan reallığını, Azərbaycan doğrusunu, həqiqətlərini bu ölkədə ictimaiyyətə çatdıraq. Aparılan islahatlar nəticəsində bizə artıq daha yaxşı işgüzar kadrlar göndərilib. Bu da vacib şərtlərdən biridir. Çünki heç bir səfir qaydasında fəaliyyətini apara bilməz, o halda ki, onun əməkdaşları yaxşı deyil, sərişləri deyil. Aparılan islahatların nəticəsi olaraq, axırıncı ildə biz səfirlikdə böyük tikinti təmir işləri apardıq və onu da göz qabanda siz görürsünüz. Artıq bizim səfirlik Kişinyov şəhərində memarlıq incisinə çevrilibdir. Səfirliyin önündə Azərbaycan güşəsi açılıb. Azərbaycanın mədəniyyətini, irsini, tarixini nümayiş edən bu güşədə yerli sakinlər şəkillər çəkdirirlər və onu sosial şəbəkələrdə yerləşdirirlər. Bu isə bizim üçün sevindirici haldır. Cənab səfir, bir çox ölkələrdən fərqli olaraq Moldovada vahid Azərbaycan diasporu var. Və bütün burada yaşayan azərbaycanlılar vahid diaspora ətrafında birləşib və digər illərdən fərqli olaraq ümumiyyətlə azərbaycanlıların Moldovanın ictimai-siyasi həyatında artıq rolu var və bu günü-gündən inkişaf edir. Son bir ildə bu irəliləyiş hiss olunur. Nədən sonra bu baş verdi və ümumiyyətlə bu istiqamətdə istər Azərbaycan səfirliyi, istər də diaspor təşkilatlarımız hansı işləri görürlər? Bu da aparılan islahatların nəticəsidir. Qarşımıza qoyulan tapşırıqların icra olunması ilə bağlı aparılan işlərdir. Mən sizə əmin edirəm. Uzun illərdir Moldovada güclü erməni diasporu fəaliyyət göstərir. Onların burada kilsələri də var. Ermənilər Moldovanın siyasi ictimai həyatında aktiv fəaliyyət göstərir və təmsil olublar. Məsələn, keçmiş prezidentin müşaviri, parlamentdə deputat, bələdiyyə deputatları, baş prokurorluqda, polis sistemində, hüquq mühafizə orqanlarında hər yanda etnik ermənilər var. 5000 azərbaycanlı bugün lazım olan anda səs vermə proseslərində iştirak etməyə qadirdir. Və bugün Azərbaycan gəncləri artıq ayrı-ayrı partiyalarda aktiv fəaliyyət göstərilir və təmsil olublar. Burada təhsil alan bizim tələbələrimiz də bu prosesdə aktivlik göstərirlər. Və biz bugün təməlini qoya bildik ki, həmin təməlin üstündə olaraq gələcəkdə azərbaycanlılar da bələdiyyə deputatlar olsunlar, ayrı-ayrı orqanlarda məmur olsunlar, parlament deputatlar ola bilsinlər və ilaxır və ilaxır. Və aktiv Moldovanın siyasi, ictimai həyatında aktiv olsunlar. Onlar aktiv olduqları halda səfirlik də güclü fəaliyyət göstərə biləcəkdir. Çünki biz bir mənalını başa düşürük ki, güclü Azərbaycan diasporu səfirliyin sağ əlidir. Və səfirliyə böyük güc verə bilir. Mən bu ölkədə 3 il tədbirlərdə 15 nəfərdən artıq azərbaycanlı görməmişəm. İndi siz bir fikir verin. Ki, azərbaycanlılar bir sıraya necə yığıla bilirlər? Təsir edirsinizmi? Əsasən də burada doğulub böyüyən gənclər və islahatlar nəticəsində yaradılan diaspor təşkilatının şura üzvləri
90% gənclərdən ibarətdir. Siz təsəvvür edin, qələbə günü Moldovanın bütün bölgələrindən azərbaycanlılar səfirin heyətini axın etdilər. Burada bayram keçirdilər, ateş fəşanlıq etdilər. Bütün Moldovanın telekanalları, kanalları şok vəziyyətdə bunu göstərirdilər. Təsəvvür edin, bütün Kişinyov sakinləri bir neçə gün səfirin həyətində keçirilən qələbə bayramı haqda danışırdılar. Və o cümlədən bizi hər kəs təbrik edirdi. İnandırıram sizi, parlament deputatları, rəhbərlər, bütün qurumlarda Moldovanlar bizi təbrik edirdilər. Qələbə bayramı münasibəti ilə. Cənab Səfər, müsahibəyə vaxt ayırdığınız üçün və bizi qəbul etdiyiniz üçün təşəkkür edirəm sizə. Mən də sizə təşəkkür edirəm. Uzaq vətənimizdən, uzaq Moldovaya gəlmişsiniz, xoş gəlmişsiniz, əziyyət çəkmişsiniz. Həmişə səfirlikdə Real TV-ni sizləri xoş üzlə qarşılamağa hazırdılar. Qeyd edək ki, müsahibimiz Azərbaycan Respublikasının Moldova Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Qüdsi Osmanov idi. Real TV-nin çəkiliş qrupu Moldovanın paytaxtı Kişinyovdan xəbər verirdi. Salamat qalın.